Nə, nəticəni açıqlayırsınız, açıqlamırsınız. Saat 12-də açıqlamalıydınız rəsmi olaraq. Bunun bundan başqa variantı yoxdur, demirsiniz. Nədən gizlədirsiniz, kimdən gizlədirsiniz? Seçki saxtakarlığı Şirvanda da qeydə alınıb. Əməkdaşımız İsmail İslamoğlunun çəkdiyi görüntülərdən görünür ki, 46 saylı Şirvan seçki dairəsinin 34 saylı seçki məntəqəsinin sədri səsvermədə iştirak edənlərin sayını müşahidəçilərə bildirmir. Bununla yanaşı, məntəqə sədri jurnalistə də köbut davranır. Açıqlamırsınız. Ağıllı ol, yox. Bəkirlə danışırsınız. Mən deyirəm ki, açıqlamalısınız nəticələr. Siz də deyirsiniz ki, gedin MSK-ya deyin ki, filan məntəqə açıqlamır. 18 saylı seçki məntəqəsində isə müşahidəçilər səs verməni tam izləyə bilmir. Bax, mən müşahidəçim burada oturur. Düzdür? Mən müşahidəçim nə bilir ki, orada onun baş barmağına vururlar, yoxsa çilə barmağına bənövşə işıq vururlar. O necə görə bilər bunu orada? Bunlar hamısı seçki məcəlləsində qeydə alınmıqda, düzdür? Yox, bunlar hamısı qanun pozuntusu. İki mən necəsiz? Bunlar qanun pozuntusudur ya, yox. Fakt budur da. Yaxşı, gəlsin seçkinin sayını açıqlayır, açıqlasın. Açıqlamırsa, bura bir akt tərkib eləyək. Bəlim, zəhmət olmasa seçkinin sayını açıqlayın. Mənim çəkiş eləmək hüququm var. 420 nəfər. 420 nəfər. Bunu niyə sərdən demirsiniz? Mən özümü öldürməliyəm burada. Bir də sən deyirsən, mən hər 2 saatdan bir elan veririm. Burada hər 2 saatdan bir elan verilib. Niyə bizi aldadırsınız? Eyni dairənin 32 saylı məntəqəsində müşahidəçilərin təkidinə baxmayaraq, məntəqə sədri nə qədər insanın səs verdiyini onlara bildirmir. Nə, nəticəni açıqlayırsınız, açıqlamırsınız. Saat 12-də açıqlamalıydınız rəsmi olaraq. Bunun bundan başqa variantı yoxdur, demirsiniz. Nədən gizlədirsiniz, kimdən gizlədirsiniz? Neçə nəfər iştirak edib, mən siyahını üzləşdirməliyəm. Mən vəkiləm. Mən mani olmuram. Onunla yanaşı, mən həm də jurnalistəm. Kanal 13-ün internet televiziyası. Kanala görə haqlı tələb edir ki, hər iki saatdan bir siz buradakı müşahidəçilərin hər birinə məlumat vermək, hüquqiyyətdən onu elan eləməlisiniz ki, iki saat müddəti ərzində burada nə qədər seçici qeydiyyatdan keçib səs verdi. Bunu siz imtina edirsiniz. Nəyə görə, nə əsas? Qaçın, qaçın. Yəni, buradakı müşahidəçilər də təsdiq edir də. Bəli, bəli.